birisiyle üzü güdülə. Sonra deyirlər ki, buranı qazıbla döyürlər ki, bir növrə üzü dənizədir. Altında üzü var. Onun üstündə də elə götürüblər. Onda tarixi çox qədimdir. Bəli, çox qədim. 1400 nəsə. Sonradan yəqin sonradan üstündə üzərində tikilib. Sonra deyirlər ki, görüblər ki, haman bir növrə üzü dənizədir. Bəli. Onu tikiblər üzü dənizədir. Onun üstündə də götürüblər daha, yəni dəyişməyiblər. Adınız necə oldu? Ramit. Ramit bəy. Çox sağ olun. Məlumat üçün. Ya alu, ya azmu, ya khayru, ya rah, ya ru, ya rahum, anta rabbul azimul zayi laysa kamithalihi shay, wa huwa sa'ibu بسيو وهذا شعر وزامح وكاو İçində çəkim çox.